Bugünkü buraxılışımız əminəm ki sizin üçün çox faydalı olacaq. Ən azından startup layihələrdən danışacağıq. Yəni daha çox startup layihələrə köklənməyə çalışmışıq. Çünki müasir dünyanın biznes yönündə inkişafı baxımından startupların bir önəmi var. Bunu vurğulaya bilərik. Qonağımız da dünyanın bir çox ölkələrini gəzmiş, orada təcrübə toplamış və nəhayət Azərbaycana qayıtmış, bir şirkət qurmuş Fəridə Əsgərzadədir. Fəridə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, Rəhman bəy. Çox xoşdur sizi bu səhər həftənin birinci günü, ən faydalı, ən produktiv gününü sizinlə keçirtmək. Mən ümid edirəm ki, bizim bugünkü söhbətimiz çox maraqlı olacaq. Əlbəttə. Fəridə xanım müxtəlif televiziya kanallarında yayımlarda olub, hətta mənim özümlə bərabər Ayrı 24 bizim bir layihəmiz var idi, Business Lady, orada fikirlərini bölüşmüşdü, amma radio çıxışı ilk dəfədir. Bəlim. Ki bu da Auto FM-də baş tutur. Ümidvaram ürəyinizcə olacaq və uğurlu alınacaq. Fəridə Əsgərzadə Pitchi şirkətinin təsisçisidir, biznes üzrə müəllimidir və necə deyərlər, məsləhətçidir, konsultantdır. Pitchi startup layihədir və çox istəyərdim ki Pitchi nəyə xidmət edir və bu startup uğurla alınıb yoxsa yox, bundan danışaq. Çox yaxşı. Mən bu layihənin bir az kiçik tarixçəsini danışa bilərəm. Və hər bir ümumi olaraq, hər bir biznes hansısa problemlə üzləşdikdə yaranır. Yəni, və məndən də həmişə soruşanda ki, mən necə biznes ideyaya gəlim, necə düşünüm, necə başlayım? Mən həmişə deyirəm ki, mütləq, bunu tək mən demirəm əlbəttə ki, bu mütləqdir, belə bir qayda var ki, mütləq hansısa ya cəmiyyətdə, ya ətrafınızdakı, ya qlobal olaraq bir problemi araşdırırsınız və görürsünüz, ya da ki, özünüz üzləşirsiniz və orada artıq sizin ideyanızı yarandı ki, mən bu problemi necə həll edə bilərəm? Və bu bizim pitch layihəmiz də eyni cür elə yarandı. Mən həmişə hər yerə gecikirəm və hər yerdə heç vaxtım çatmır. Və bu konfransda oluruq, bu layihədə, bu dərslərdə oluram falan və çox çox yoğun günlər keçir və heç vaxt zaman qalmır ki, bəs biz axı bilirsiniz, həm qadınlarda, həm kişilərdə həmişə özlərini daha yaxşı görsənmək istəyirlər və qadınlar daha çox. Qadınlar daha çox, amma ki bizim müştərimiz indi kişilər daha çox alır. Özlərini çox yaxşı görsənmək istəyirlər və təsəvvür edin ki, işə gedirsən, ondan sonra tədbirə getməlisən, ondan sonra və vaxtın yoxdur ki, gözəllik salonuna gedirsən, özünə baxarsan. Bəli, bu çox vaxt alır, çünki biz ümumiyyətcə mərkəzi şəhərdə yaşayırıq, mərkəzdə yaşayırıq və ona görə çoxlu tıxaclar var və bu tıxaclar da çox mani olur ki, həmin o vaxtda işdən çıxıbsa, sonra hansısa getməyi, harasa özünə baxmaq üçün, sonra tədbirə getmək üçün və belə mən özüm üzləşdim bu problemdir və ona görə belə bir mən ondan əvvəl Londonda olanda artıq bu layihəni necə desəm, bu layihəni görmüşdüm, çünki mənə orada gözəl bir xidməti lazım idi tədbirə gedəndə və mənə bir dedilər ki, siz burada daha çox bir populyar bir startup layihəsi var ki, siz evə çağıra bilərsiniz gözəllik xidmətlərini. Mən o xidmətdən Londonda onda istifadə elədim və bu mənim çox xoşuma gəldi və düşündüm ki, bunun daha yaxşı versiyasını, çünki biraz oradakı o layihədə biraz boşluqlar var idi və mən onun daha yaxşı, daha versiyasını, daha progressiv versiyasını düşündüm ki, bunu mütləq mən eləməliyəm, çünki ümumiyyətcə SNG ölkələrində bu formatda platforma yoxdur və mən araşdırdığıma görə bir İngiltərədə və Amerikada çox yayılmış bir numunədir, bəli. Və bizim yaxın ölkələrdə, bizim ölkədə tamamilə yoxdur və bizim yaxın ölkələrdə yoxdur belə bir platforma. Mənə çox maraqlı gəldi və mən özüm də bu problemlə həmişə üzləşdiyim üçün və düşündük ki, bu nə deməkdir, bu platforma gözəllik və sağlamlıq xidmətlərini siz olduğunuz ünvana çağırmaqdır. Yəni siz, fərq eləmir, bu ev ola bilər, bu siz yerləşdiyiniz otel ola bilər, bu siz istədiyiniz laqaz, yəni, iş yeriniz, yəni radiodasınızsa belə orada dəvət edə bilərsiniz, bunu demək istəyirsiniz. Bəli, bəli, harada istəyirsiniz ünvana. Amma ki biz başlayandan sonra biz başa düşdük ki, bizim auditoriyamız tək işgüzar qadınlar, işgüzar insanlar deyil, çünki bizim müştərimiz həm yeni analardır, çünki onların vaxtları yoxdur evdən çıxmağa, bu modellərdir, fotosessiyalarda biz işləyirik, model
agentliklərindən. Bu tədbirlərdir, bu gəlinlərdir, bu ümumiyyətlə tədbirlərdir, hansısa tədbirlər keçəndə həm dövlət tədbirləri, həm şəxsi tədbirlər, individual tədbirlər keçəndə korporativ bel. Həm bu ofislərə çağırırlar, çünki bu ümumiyyətlə biz başa düşdük ki, iş prosesində həm də demək onu demək istəyirəm ki, biznesə bir fikriniz varsa, ideyanız varsa, onu mütləq başlayın. Mən sizin bizim yadımdadır biz sizinlə görüşəndə onu müzakirə etmişdik. Mən həmişə bunu deyirəm. Mütləq ideya varsa bunu başlamaq lazımdır. Çünki bir gözləyəndə ki, bu ideal layihə olmalıdır. Heç vaxt həmin o vaxta çata bilmirsiniz. Ona görə biz elə düşündüyümüz kimi düşündük, bir kiçik komanda yığdım və biz başladıq. Bu pandemiyadan 2 ay əvvəl idi. Yəni heç pandemiya ümumiyyətlə bir səssiz sorağı da yox idi. Biz başladıq və prosesdə başa düşdük ki, nələri əlavə edə bilərik, nələr daha yaxşı olar və bizim düzün desəm pandemiya zamanı bizim işimiz daha da inkişaf elədi. Çünki bilirsiniz ki, bəxtimiz gətirib. Yəni qapanmalar oldu, ona görə daha çox evlərə dəvət elədilər sizin əməkdaşları. Bəli, bu baxımdan layihə tutdu. Mən sizə deyim, mən bunu bəxt saymazdım. Çünki biznesle məşğul olan insanların ümumiyyətlə belə Fərdəxan biraz yaxın əyləşin. Cəmaət yaxşı. Biznesle məşğul olan insanların bir neçə vaxtdan sonra intuisiyaları yarandır. Və ola bilər ki, məndə bir intuisiya yarandı ki, yo mütləq bunu başlamaq lazımdır və mən əlbəttə bilmədim ki, pandemiya olacaq, amma bu bizə əlbəttə ki rol sərf elədi. Sərfəli oldu. Sərfəli oldu və biz elə bir ki, hansısa inkişafımızı strategiyaya görə 1 il görürdüksə, biz onu 6 ay ərzində görürük. Mən sizə bir şey deyim, çox maraqlı layihədir, amma Azərbaycanda startapçılar ən çox nədən narahat olurlar? İnvestorların cəlb edilməməsindən. Ki Azərbaycanda startapları investor cəlb eləmək mümkün deyil və ya mümkündürsə də burada da bəxtin şansın o qədər çox olmalıdır ki sən kimisə cəlb eləyə biləsən. Gəldi əsas məsələyə Fərdə xanım. Investor kimdir? Həyat yoldaşınız, özünüz, yoxsa başqa bir adam? Mən sizə belə bir deyim, biz başladıqda bu layihəyə bizdə çox böyük investisiya ehtiyacı yox idi və bu privat mənim öz investisiyamdan başladıq. Şəxsi çünki əvvəlcə hansısa startap layihə başlamaq istəyirsinizsə, bu kimsə deyəndə ki, sıfırdan başlamışam, siz inanmayın acaba buna. Aha. Çünki ya siz dostunuzdan pul götürməsi, ya qohumunuzdan, ya yoldaşınıza, ya da özünüzün artıq hansısa bir kiçik olsa da büdcəniz olmalıdır ki, siz onu başlayasınız. Çünki heç bir investor sizə heç vaxt maliyyə verməyəcək ki, siz artıq ona göstərəsiniz ki, bu iş işləyir. Yəni, o, siz ideyan var, hər bir ikinci adamın, biz burada otursaq, yəni ki, bu ofisdə də hər ikinci adamın ideyası var. Bu normaldır. Amma siz bunu ideyanı işlətməmişsə və bu sizə heç olmasa pul gətirmirsə, 5 manat gətirmirsə. Gərək quraq kimi qazanaq da sizdə. Yəni ideya başda ola-ola o necə pul qazansın? İdeya çox demək istəyirəm ki, ideya özü çox az bir şeydir. Mütləq onu başlamaq lazımdır. Onu başlamaq üçün də siz özünüz ondan əvvəl ya işləyib o pulu heç olmasa qazanıb onunla başlamalı. Yəni inanırsınızsa ideyanıza. Deməli o qədər ideyanıza inanmalısınız ki, siz özünüz o saxladığınız qıraqda pulları ora investisiya eləyə biləsiniz. Siz öz saxladığınız o pulu ya da ki kredit götürməyə heç məsləhət görmürəm. Startap layihəsində bu qadağandır. Niyə görə? Maraqlı nüansdır. Çünki biri var ki, işlək layihəni investisiya eləyirsiniz, bu kredit götürə bilərsiniz əlbəttə ki. Amma ki bu startap layihədirsə, çünki o startap layihə özünü ümumiyyətlə doğrultmasına görə bir 2 ilə yaxın vaxt lazımdır. 2 ilə yaxın da kredit götürmək və onu ödəməmək siz demotivasiya olursunuz, bu ola bilər ki, ödəyə bilməyəsiniz, ola bilər ki, əlavə işiniz olmasın. Bu çox risklidir və qadağandır və məsləhət görmürəm. Ona görə ya şəxsi investisiyanız olmalı ki, çox vaxt nə olur? Məsələn, insanlar özləri hansısa şirkətdə işləyirlər, özləri qıraqda pul yığırsınız da, yəni ki, məsəl üçün qırağa atırsınız ki, mən ideyama inanıram, mən bir ildən sonra ideyama başlayacağım. Ya belə olmalıdır, ya dostlarınızı inandırırsınız ki, ya ki bu yaxşı layihədir, onlar da gəlin bir yerdə bunu həyata keçirək. Bir yerdə ya da ki, onlar investisiya, birinci investorunuz olar, kiçik investisiyalar, amma inanırlar ki, sən bunu eləyə biləcəksin. Bir də ki, bir məqam var, oradan keçirəm, oradan keçirəm. Ümumiyyətlə, investisiya layihəyə ideya yox, insanın özünə verilir. Bu da əsas qaydadır. Hər bir siz investordan soruşsanız, bu qlobal investorlarla danışsanız, biz həmişə görüşürük, danışırıq, bu venture fondlardır. Heç vaxt böyük məbləğdə
investisiyalar heç vaxt layihənin ideyanın özünə vermir. Çünki ideya, ümumiyyətcə indiki bu vəziyyətdə çoxlu ideyalar, çoxlu layihələr və çoxlu yaxşı, maraqlı gənclər var. Fəridə xanım, biz biraz sonra o gənclərin aqibəti necə olacaq, bu ideyaların aqibəti necə olacaq, bununla bağlı danışarıq. Üstə gəl, Fəridə xanımın London təcrübəsi var, Kanada təcrübəsi var, Avstriya təcrübəsi var, sonra Dubai'de da olmuşsunuz məncə, orada da bir təcrübə toplamışsınız. Onu da biz dinləyicilərimizlə, həm də tamaşaçılarla bölüşəcəyik. Çünki YouTube kanalımızda, yəni AutoFM-in rəsmi YouTube kanalında verilişimiz bitəndən sonra Fəridə xanımla olan söhbətimizin video yazısını da izləyə biləcəksiniz. AutoFM və ARB 24 televiziyasının birgə layihəsi. Danışır biznes. O qədər maraqlı başladı ki bizim söhbətimiz, proqramımız. Mən özümü təqdim etməyi unutmuşam. Studiyada aparıcı Rəhman Rəsulovdur. Qonağımız Pitchi şirkətinin təsisçisi, biznes üzrə müəllimi və konsultantı Fəridə Əskərzadədir. Yaşının az olmağına baxmayaraq çox böyük təcrübəsi var. Bəlkə də sırf biznesdə hələ böyük uğurlar qazanmayıb hədəflədiyi, yoxsa çatmısınız? Yaxşı sual. Baxır, biznes sahəsində ümumiyyətcə bir hədəf olmur axı. Niyə ki? Hədəf dedikdə... Görürsünüz, burada bir anlaşılmazlığı var. Niyə? Söhbət təkcə sizdən getmir. Bax, bir qisim sahibkar var, onunla söhbət eləyəndə vurguluyur ki, mütləq şəkildə bir hədəf olmalıdır. Sizsə vurguluyursunuz ki, biznesdə bir hədəf olmamalıdır. Bəs necə inkişaf eləməlidir bu proses? Olmamalı deyə bilmərəm. Mən özüm, individual özüm haqqında götürə bilərəm ki, heç vaxt böyük bir hədəflər heç vaxt götürmürəm özümə. Çünki mənə daha və özüm də öz tələbələrimə də bir şey məsləhət görürəm ki, kiçik məqsədlər qoymaq lazımdır. Kiçik məqsədlər qoyanda onları nail olmaq daha asan olur və daha tez istədiyiniz, bəlkə beyninizdə axırdısa böyük bir hədəf var, daha asan olur. Yəni, dama-dama göl olar məsələsi. Bəli, bəli, mən ümumiyyətcə fikirləşirəm ki, böyük hədəflər, qlobal hədəflər qoymaqla siz özünüzü belə qorxudursunuz və çox çətin gəlir. Ona görə məsləhətdir ki, kiçik hədəflər qoymaq və kiçik hədəflər mütləq daha asan nail olmaq olur. Fəridə xanım, Azərbaycanda kiçik və orta sahibkarlar nədən əziyyət çəkirlər? Nədir onların problemləri? Yoxsa problem yoxdur? O problem çoxdur yəqin ki. Mən deyərdim ki, kiçik bizneslə olan insanların, sahibkarların problemi daha çox biliksizlikdədir. Və gəlin buna biliksizliyi yox, məlumatsızlıq deyək. Ha, məlumatsızlıq, bəli, üzr istəyirəm. Bəli, məlumatsızlıqdır. Və qorxu hissi var və mən nəyin müşahidə edirəm ki, insanlar, sahibkarlar ümumiyyətcə, VÖYN açmağa qorxurlar, vergi ödəyicisi olmağa qorxurlar, ümumiyyətcə, vergi sözündən çox qorxurlar. Bu isə çox normal sözdür, çünki nəyə görə sahibkarlıqla məşğulsunuz da, siz pul qazanırsa mütləq onun vergisini ödəməlisiniz. Yox, nəyindən qorxurlar? Mənə o maraqlıdır. Yəni, vergi vermək təhlükəli bir işdirmi? Yəni, bunu belə mi düşünürlər? Düşünürlər ki, təhlükəlidir ya da vergi daha çox çıxacaq. Çıxsın da, normal deyil. Çox qazanırsınız, çox çıxacaq, az qazanırsınız, az çıxacaq, qazanmırsınızsa çıxmayacaq. Yəni, belə bir qayda var. Amma ki, kiçik sahibkarların məlumatsızlığıla qorxu hissi var və mən düşünürəm ki, daha çox o formatda proqramlar çoxalmalıdır. Dövlət tərəfindən bu kiçik sahibkarlara məlumatlandırıcı ki, bu qorxulu deyil, sahibkarlıqla məşğul olmaq çox yaxşıdır və hər bir insan sahibkarlıqla məşğul ola bilər. Yəni, siz həm ofisdə işləyə bilərsiniz, həm şirkətdə işləyə bilərsiniz və eyni zamanda da paralel olaraq sahibkarlıqla məşğul ola bilərsiniz. Və mən indi müşahidə edirəm ki, axırıncı 5 ildə Azərbaycanda ümumiyyətcə sahibkarlıqla məşğul olan insanlar hədsiz çoxalıbdır. Yəni, kimsə aradasa işləyir, deyirəm, mən trening də vermək istəyirəm, böyüyün açıq trening verir, ya da ki, hansısa kiçik bir bizlə məşğuldur, evdə nəsə düzəldir, onu satır və məncə bu çox gözəldir. Get-gedə Azərbaycanda bu sahə çox inkişaf edir. Yaxşı bir istiqamət götürdünüz. Kiçik və orta sahibkarların məlumatsızlığı. Burada indi günahkar kimdir? Kiçik və orta sahibkardır, yoxsa məlumatlandırmayan qurumdur? Burada İqtisadiyyat Nazirliyi də yəqin ki, bir addım atmalıdır. Sonra müəyyən qurumlar var ki, hansı ki sahibkarlardan birbaşa ünsiyyətdədirlər və onların istəklərini təmin etməlidirlər və nəzarət etməlidirlər. Bəlkə onların da müəyyən mənada bir balaca səhvi var ki, doğru
layihə həyata keçirib onları məlumatlandırmayıblar. Mən ümumiyyətcə bunu səhv saymazdım nəyə görə? Çünki biz post-sovet ölkəsiyik və biz ümumiyyətcə sahibkarlıq anlayışına əlbəttə ki Amerika keysinə daha çox gec nümunəsinə daha çox gec gəlmişik. Çünki Amerika ümumiyyətcə yarananda biznesdən yaranıbdı. Ümumiyyətcə Amerika biznesdən yaranıbdı. Biz isə post-sovet ölkəsi olmuşuq və bizdə ümumiyyətcə sahibkarlıqla məşğul olmaq pis sayılıb da. Buna İşte maaşı bu. Elbette yani o esas mesele bu. Siz hatırlayınız o vakti biznesle meşgul insanlar spekülant dediler yani böyle bir sözler dediler. Pis sayılırdı ki. Yani ona göre alttan alttan satırlardı. Evet alttan. Adam da satırlar ve kimse qohumu da biznesle meşgul değil ki o ne alverine meşguldu. Alverçidi ve o psikoloji hele kaldı ve tesevvürün ki ben diyerdim ki belki axırıncı 10 ildi maksimum, daha ondan da az ki biz başlamışıq belə müdürük olaraq sahibkarlıqla məşğul olmaq və ona görə də bu inkişaf normaldır. Yəni biz addımlarımız düzgün aparırıq və dövlət tərəfindən də qurumlar o üzrə aparılır qurumlar. Yəni 10 il əvvəl bu yox idisə indi yaranır və biz kiçik-kiçik addımlarla eləyir və məsələn kiçik orta biznes agentliyi var ki, bu sahədə maarifləndirməyə çalışır sahibkarları. Bir də ki Kobyan deyirsiz. Bəli, Kobyan deyirəm. Bir də ki kiçik sahibkarların özündə də böyük bir problem var ki, insanların ümumiyyətcə tez yeniliklere ve neyse öğrenmeye biraz bağlıdılar. Ben özüm de onu müşahidə edirəm, workshoplar keçirəndə falan. İstəyirlər ki biraz da her şey çok hasan da olsun, daha tez olsun. Yani deyirsən ki məsələn bunu düzəldirsən, bunu eləyə bilirsən, biraz bunu da öğren, daha yaxşısını elə. Biraz ona bağlıdılar. Belki biraz tembellik var mı? Belki elə biraz gözləntilər var ki, hər şey mənə dövlət eləməlidir. Bu mən bunu mən çox heç sevmirəm. Çünki hər bir ümumiyyətcə sahibkarlıq dövlətin iqtisadiyyatına kömək eləyir. Yəni tərsinə deyil. Ona görə kiçik və orta biznes sahibkarlığı nə vaxt inkişaf edib qabağa gedəcəksə, o zaman da ölkənin iqtisadiyyatı inkişaf edəcək. Bəs mən də onu deyirəm də, bu əgər kiçik və orta sahibkarlar ölkə iqtisadiyyatının sütunu hesab edilirsə, onda aidiyyatı qurumlar daha çox maraqlı olmalıdırlar ki, onlar maariflənsinlər, vergidən qorxmasınlar. Necə ki bir zaman başlamışdıq, iqtisadiyyata qardırdıq. Müəyyən mənada nəticə verdi. Kölgə iqtisadiyyatından çıxmaq baxımından müəyyən mənada yaxşı nəticələr əldə elədik. Siz nə düşünürsünüz bu barədə? Tam çıxa bilmişik? Hələ ki yox, o da ki vaxt tələb edirdi əlbəttə ki. İki həm sahibkarlar, həm qurumlar bir yerdə işləməlidir. Bir də ki mən düşünürəm ki belə hansısa bir qayda və qərar qəbul elədikdə mütləq qərar sahibkarların özlərinlə məsləhətləşmə olmalıdır mütləq, çünki onların istəkləri ilə bizim vergilər məsələn nazirliyi olsun ya da ki ümumiyyətcə hansısa bir qurumlar olsun, onların düşündüklərinlə sahibkarların istədikləri və qarşılaşdıkları başlan üz gəlir mi yoxsa yox və ona görə də mən bir də bir şey vurğulamaq istəyirəm. Mən daha çox texnoloji sahədəyəm, bu startap sahəsindəyəm və nəyə görə bizdə onlayn formatda olan layihələr inkişafı biraz çox da yaxşı getmir, çünki insanlar ümumiyyətcə kart istifadə eləməyində qorxurlar. Bu da çox böyük problemdir. Məsələn onlayn platformalar çox yaxşı, gənclərimiz çox yaxşı layihələr var və elə layihələr var ki onlar artıq investisiya da alıblar, amma çox təəssüf ki ümumiyyətcə insanların hələ ki biraz hazır olmamağı bu onlayn yeniliklərə, bəli yeniliklərə, onlayn ödənişə, hələ ona inam, hələ ki belə bir şeylər yoxdur deyə gənclərimiz məcbur olur öz layihələrini xarici ölkədə davam elətdirirlər. Bu biraz məyus edir insanı. Mən sizinlə razıyam. Bir şey ki taksi sifariş edirsən, zəng vurur deyir ki, əgər kartlandısa gəlmirəm. Yəni burada hansı inamdan, yenilikdən söhbət gedə bilər? Çox böyük problemdir. Hələ yemək məsələn platformalarda var, yemək daşıma platformu. Orada da məsələn o platforma ümumiyyətcə xarici platformadır, amma həmişə kartla üzərində işləyib. Onlar məcburi bizim mentalitetə görə artıq nağd ödənişə keçiblər. Onlar da biraz məsələni qəlizləşdirir. Bilirsiniz niyə? Əgər onlar sırf bizə görə nağda keçməsələr, biraz da layihəni inkişaf etdirməyə çalışsalar, bəlkə biz adət eləyərik. Çünki pandemiya dövrü çox yaxşı bir yəni əslində pis dövrüydü, amma yaxşı tərəfləri də oldu da. İndi hər pis bir şeydə yaxşı şeylər tapmağa çalışaq ki, insanlar onlayn
platformalara daha çox meyilli oldular, o nağdsız ödənişlərə daha çox meyilli oldular. Bu məcburiyyətdən irəli gəldi. Amma gördük ki, pandemiya biraz səngən kimi yenə keçdi nağd ödənişlərə, marketin qabağında bankomatda pul çıxardıb girib marketdən alış-veriş eləməyə. Yenə bu sistemə keçid aldıq. Gəlin sizin London, Kanada, Asiya ölkələri, Avropa ölkələri təcrübənizdən danışaq. Niyə oralardaydınız və nə öyrəndiniz biznes baxımından? Mən ümumiyyəcə fəaliyyətimi sosial sahibkarlıqdan başlamışdım. Sosial sahibkarlıqda bu biz məncə bu müzakirə eləmişdik. Sosial sahibkarlıq bildiyimiz biznes modelidir, gəlirli biznes modelidir. Üstəlik hansısa bir sosial problemi həll eləməkdir. Bu sosial sahibkarlıq deyilir. Və bir də o bir şey məqamı qeyd eləmək istəyirəm ki, ilk olaraq Azərbaycanda Təhsil Naziri tərəfindən sosial sahibkarlıq fənni təsdiq olunubdur və İlk olaraq da biz onu Azərbaycan Dövlət İqtisad Universitetində dərsini, fənnini əlavə eləmişik və ilk olaraq da mən dərs deyirəm o fənni və aha, bu çox yaxşı. İndinin özündə belə, İqtisad Universitetində, əla. Və bu çox qürur verici haldır, çünki ilk olaraq ümumiyyətlə Azərbaycanda bu fən olubdu, başlayıbdım. Və o zamanlar mən Kanada'da sosial biznes forumunda iştirak edirdim. Həm də ki One Young World platformasında, böyük global platformasında iştirak edirdim və dünyadan olan bütün sosial sahibkarlar, ümumiyyətlə böyük bir şirkətlərin CEO-larından görüşüydü və bu mənim üçün məsələn həyat dəyişdirici bir tədbir idi demək olar. Həm tədbir, həm proqram və o tədbirdən sonra, o vaxtdan sonra, bu 2016-cı il idi, ümumi olaraq da mənim özümün elədiyim fəaliyyətimə inamım daha çox aldı. Çünki biri var ki, siz nəyləsə məşğul olursunuz və düşünürsünüz ki, yaxşı eləyirəmmi, düz eləyirəmmi, yoxsa bir də var ki, siz elə bir yerə düşürsünüz ki, bütün dünyadan insanlar eyni işlə məşğuldur və sənin nə bu işlə məşğul olduğunu deyirlər ki, yəni halaldır, çox əla bir iş görürsən, çox böyük bir qatqı eləmişsən sən öz cəmiyyətinə və bu sizə daha çox motivasiya verir. Hı-hı. Belə bir momentlər var idi. Mən ümumiyyətlə, bəli, çox bir ölkədə çıxışlarım olubdu. Bu daha çox gənc sahibkarlıqla bağlı çıxışlar idi və daha çox sosial sahibkarlıqla olan mövzular idi. Həm Qatarda, həm Dubayda, Londonda. Həm Londonda ümumiyyətlə təcrübəmdən deyə bilərəm ki, bir Halt Price Foundation var. Bu, bütün dünyadan universitetlərdən startup layihəsini eləyən gəncləri bir yerə toplanmaq platformasıdır. Çox məsləhət görürəm və ilk olaraq Halt Price Foundation-ın bu proqramını Azərbaycana mən gətirdim. Bu 2018-ci il idi. Bakı Dövlət Universitetində başladıq və onlar da məni 6 həftəlik Londonda o tələbələr üçün, o startup layihələr, tələbələr yaratdığı startup layihələrin mentor olmaq üçün dəvət eləmişlər. Bu çox gözəl təcrübə idi, çünki biri var ki, ancaq biz Azərbaycanlı yerli layihələrlə işləyirəm, biri də var ki, bütün dünyadakı olan fikirlərdir, layihələrdir, onlarla işləyirdik və oradakı Londondan o akselerasiya proqramı idi, onu keçəndən sonra o layihələr New York'da UN ofisində çıxış eləmişlər və bu çox gözəl təcrübə idi mənim üçün. Siz cənab prezidentin qarşısında çıxış eləmişsiniz. Bəli, var. Onun biznesdən bir bağlılığı var o çıxışın. 2019-cu ildə İlham Əliyevin ən böyük bir gənclərlə görüşü var idi və ilk görüşü idi ki, 3500 gənc toplanmışdı və 7 ya 8 gənc çıxış eləmişdi qarşısında öz fəaliyyəti haqqında. Mən də onlardan biri idim. Mənim danışdığım mövzu sosial sahibkarlıq idi və mən çox sevinirəm ki, öz mətnimi biz orada hələ ondan çıxışdan qabaq bir üzərindən keçdik və mənə oradan da qurumlardan soruşlar ki, bəlkə biz onu sahibkarlıq deyək, sosial sahibkarlıq deməyək ya da ki, bu nə deməkdir? Mən demiyorum, mən ilk dəfə bu sözü istifadə eləyəcəm və demək olar ki, ilk ümumiyyətlə o boyda
auditoriya qarşısında sosial sahibkarlığın artıq rəsmi olaraq istifadə söz istifadəsi eləmək ondaydı və mən çox qürur duyuram ki, mən öz platformamız haqqında danışdım və sosial sahibkarlığın Azərbaycanda inkişafından danışdım və çox yaxşı təcrübə, çünki cənab prezident sonra yaxınlaşdı və dedi ki, çox yaxşı çıxış idi, bu mənim üçün çox qürur verici idi. Onlar bizə də danışarsa, sosial sahibkarlıq nədir? Sosial sahibkarlıq bayaq da vurğuladı. Tam biraz açaq məsələni, çünki mən baxıram, müəyyən suallar yaranan dinləyicilər var bizi dinləyənlər arasında. Sosial sahibkarlıq, sosial biznes, siz bildiyiniz klasik biznes modelidir. Harada ki siz hansısa bir model üzərində işləyirsiniz, o sizə pul gətirir və eyni zamanda bu layihənin artıq ideyasında hansısa sosial problemi həll eləmək durur. Biz bunu misal üzərindən deyə bilərik. Məsələn, bir konditor şirniyyat evi hazırlayırsınız, modelini düzəldirsiniz və bu şirniyyat evində işləyənlər ancaq fiziki məhdudiyyətlilərdir. Bu elə bir ideyan oradasınız, siz burada həm pul qazanırsınız, oradakı işçilərinizdə pul qazanılır, hamı pul qazanır, yəni satırsınız, alırsınız, eyni. Sadəcə siz burada hansı problemi həll edirsiniz? Fiziki məhdudiyyətlilərin işsizlik problemini həll edirsiniz ki, amma ki, belə ancaq fiziki məhdudiyyətli deyə mən onu işə götürüm deyil bu məsələ. Mütləq o çox yaxşı işçi olmaz. Olmalıdır, çox yaxşı işləməlidir və sizə xeyri olmalıdır. Yəni, biri var ki, iki məsələ var. Biri var sosial sahibkarlıq, sosial biznes, bir də var ki, korporativ sosial məsuliyyət. Bu iki çox fərqli məqamlardır. Korporativ sosial məsuliyyət hər bir böyük şirkətin belə bir departamenti ya da belə bir istiqaməti var ki, o korporativ sosial məsuliyyətini görür. Məsələn, BP şirkətidir. Onun ətraf mühit və təhsillə bağlı çox sosial məsuliyyətli layihələr həyata keçirir. O demək deyil ki, BP sosial sahibkarlıqdır. Onun bu şirkətin özünün sosial məsuliyyəti var ki, onu təhsilə investisiya eləyir və ətraf mühitlə bağlı. Bu bir model. Amma sosial sahibkarlıq modelinin ideyasında artıq ideyan özündə hansısa bir sosial problemi yaratmaq, həll eləməkdir. Və mən dediyim ki, məsələn, fiziki məhdudiyyətin işsizliyini aradan qalsın. Ya da ki, məsələn, bizim pitch layihəsini götürsək, onun ən əsas içində hansı problemi biz aradan qaldırıb. Bu həm insanların vaxtını biz qənaət edirik, çünki insanlar vaxtı qənaət çox bugün üçün çox vacibdir. Bu bir, ikincisi də ki, bizdə işləyən ustalar, gözəllik və sağlamlıq üzrə ustalar, onlara ekstra əlavə gəlir mənbəyi yaratmışıq. Çünki çox və həm eləsi var ki, ancaq biznes işləyir, eləsi var ki, başqa yerdə də işləyir və biz onun o limiti, məhdudiyyəti qoymamışıq. Məsələn, onlar elə bizim ustalarımız var ki, ümumiyyəcə vaxtı yoxdur, hansısa bir evində problem var, ancaq sifarişə görə gedə bilir. Yəni ona çox sərf edir bizlə işləmək. Biz onun üçün o şəraiti yaratmışıq ki, evdə olur, evdə olmalıdır öz ailə problemlərinə görə və sifariş olanda mütləq gedir, qayıdır və ona sərf edir kim hardasa, məsələn işləmək. Səhər axşama kimi işləsin. Bəli. Və hardasa işləyənlər üçün də biz əlavə gəlir mənbəyi yaratmışıq. Bu da bizim qadınlar üçün onların daha çox necə deyim, maliyyə sərbəstliyini təmin eləmək üçün sosial məsuliyyətimizdir, məsələn. Bir şey soruşum sizdən, daimi işçiləriniz çoxdurmu? Çox deyil. Əslində texnoloji layihələr üçün çox böyük komandaya ehtiyac yoxdur. Bəli. Yəni hamısını özünüz idarə edirsiniz, onu soruşmaq istəyirəm. Yox, əlbəttə ki, yox. Mən hamısını idarə edirəm. Amma ki, komandamız böyük deyil. Çünki böyük komandaya ehtiyac yoxdur. 10 nəfərdən ibarətdir bugünkü komandamız və bizə onu idarə etməyə bəs eləyir. Və bizim indi məqsədimiz odur ki, biz bu platformanı böyüdürük və biz 4 ay bundan əvvəl biz bu platformamızı Moskvada başladıq kiçik bir komanda qurmaqla və amma böyük bir məqsədlərimiz var bu yaxın bir ilə ki, biz bu layihəni İstanbulda başlayacaq. Artıq biz bunun indi işlərini görürük. Moskvada başladığınız startup iş qalır indi də? Bu elə pitch layihəsidir. Yəni bu hər yerə əhatə edir. Bu ümumiyyətlə qlobal layihədir, çünki texnoloji layihədir və biz bu platformanı qururuq və bu platformanı qurduqda hər bir ölkədə onu... Yəni ustalar özləri avtomatik onlayn şəkildə qoşulur, sizi tapır o mənada? Əlbəttə elə deyil. Əlbəttə müstəq o şəhərdə, o ölkədə sizin bir kiçik komandanız olmalıdır ki, onları cəlb eləməkdir, marketingdir, bu mütləq lazımdır. Onun üçün də əlbəttə ki, investisiya resurslar lazımdır. Bu çox, yəni çox asan deyil ki, məsələn, mən layihə qurdum, istəyirəm
başqa ölkədə elədim. Bu çox böyük investisiya resurslar tələb edir, amma onun üçün də siz gələn nəsə qurasınız ki, bir kiçimiz kiçik bir layihə qurasınız ki, birincisi özünüz inanasınız, özünüz investisiya eləməlisiniz mütləq. Ondan sonra da hansısa bir səviyyə çatsın ki, artıq siz investisiya cəlb eləyə bilərsiniz. Beynimdə bir qayda qurmuşam ki, sən biləsən nə etmək istəyirsən, pul tapılacaq. Yəni çünki siz çox pozitiv adamsınız pul baxımından. Mən sizə deyim onu biləsiniz. Mən bu çox kömək eləyir. Çünki siz hər dəfə çox narahat olsanız ki, mən pulu hardan tapacağam? İdeyam belə superdir, amma ki pulu hardan tapacağam? Problem elə ondadır. Çünki sizin o fikirləşdiyiniz ideya hər 5-ci, hər 10-cu adamın ağlına gəlir. Gəlin belə bir məsələni səmimi danışaq da. İndi hamının adını çəkmirəm. Təbii ki, deyən bilərəm hamı belədir, amma çoxluq nə eləmək istəyir? Kimin ki biraz pulu var, ağlına gələn birinci biznes ideyası odur ki, ən rahatı gedim bir dənə avtomobil yuyucusu açım işlədim. 6 moyka üstü çayxana. Təxminən belə bir şey deyirəm sizə. Azərbaycan modeli. Ay sağ ol. Bax, elə bu istiqamətdən getmək istəyirəm ki, onlar niyə yəni biraz pulu olanlar bu cür bizneslər qurmağa meyillidir. Daha texnoloji bizneslərə meyilli deyil. Bəlkə dərindən araşdırsan bu moyka məsələsini də sən texnologiyaya calaya bilərsən bəlkə də. Məsələn, sən yuyucunu, bu işlə məşğul olan adamı həyətinə dəvət edə bilərsən, nə bilim, hansısa formada bu işi qurmaq olar, yox? Yoxsa səhvim var? Mən ümumiyyəcə belə bir təcrübədən qərara gəldim ki, kim nə ilə məşğul olmaq istəyirsə, onunla məşğul olsa daha yaxşı olar. Nəyi yaxşı bacarırsa, onunla məşğul olsun. Çünki məndən bir 4 il bundan, ya 3 il bundan da qabaq soruşsaydınız, mən deyərdim ki, kimsə görürsün, deyəm ki, yox, sən bu yuyucu yerindən yaxşı daha bir şey yaşa bilərsən. Və mən belə... Sanki ən rahat budur, onu mən demək istəyirəm. Deməli, o insan, məsələn, bu qərara gəlibsə və o düşünürsə ki, ona o gəlir gətirəcək, məncə onunla məşğul olsa daha yaxşıdır. Çünki deməli o işi bacarır, ona asan gəlir və ondan necə pul qazanmağı bilir. Nəyi bacarsa ondan pul qazanır daha yaxşı. Olsun bu yəni ənənəvi bizneslə məşğul olmaqda heç bir pis bir şey yoxdur. Sadəcə məsələn yəni insanlar bölünür və hansısa insanın o şuuru hələ istəmirsə ki, mən o texnologiyaya keçmək istəmirsə, deməli ona vaxt lazımdır və ona başlasa və mən artıq onu da müşahidə etmişəm ki, məcbur eləyəndə ki, yox, sən mütləq eləməlisən, bu yeniliyə tez açılmalısan falan və o işi çox tez uduzur və yaxşı nəticəyə gəlmir. Ona görə məsləhət görədim ki, hansı nəyi artıq bilirsə, ənənəvi bizneslə məşğul olması və ondan pul qazanır bilirsə, onunla qazansın, pul yıxsın və sonra nə vaxtsa inkişaf eləyib o hissəyə çatmaq istəsə, ola bilər ki, istəməsin, istəməsə də olar. Yəni, texnoloji layihəyə gəlmək o demək deyil ki, siz çox ağıllısınız və o birisi ağıllı deyil ya da ki, inkişaf eləməyibdir. Elə deyil, ənənəvi biznesdə olmalıdır. Restoranlar işləməlidir məsələn, ənənəvi biznesdir. Bu olsun işləməlidir. Gözəllik salonları necə işləyirsə, elə də işləməlidir. Yuyucu yerlərdə işləməlidir. Yəni, siz hamısını texnoloji eləyə bilməzsiniz. Amma ki... Yo, əslində, mən sizə deyim, indi yadıma düşdü. Onu da texnoloji eləyə bilər. Niyə? Çünki elə məntəqələr quraşdırılıb ki, avtomatik. Gedib 50 qəpiyə atırsan və maşını özün yuyursan. Gözün nə yaxşı. Yəni deməli indi yadıma düşdü. Deməli onun sahibkarı artıq bu fikrə gəlib. Deməli o başqasının öz rəqibindən daha bir addım qabaqdır və onu istəyəcəklər. Və demək istədim odur ki, kimsə nəyisə eləmək istəmirsə, ona məcbur eləmək lazım deyil. O birisi görsün ki, ham nə yaxşı bu eləyibdi, məsələn siz dediniz nümunəni və mən də bir şey başqa bir şey düşünüm. Kimsə texnoloji layihə eləmək istəyirsə, startap layihəsini eləmək ümumiyyətlə çox asan deyil. Yəni ən çətin sahələrdən biri. Siz də belə danışırsınız, qorxudursunuz cəmaatı. Yox. Yəni demək istəyirəm ki, ənənəvi bizneslə məşğul olmaq daha asandır, nəinki texnologiya. Çünki onun üçün bir təcrübəyə ehtiyac var və öyrənməyə. Yəni mən istədim, çünki mən nəyin müşahidəsi oluram və mən ona görə bunu bölüşürəm ki, insanlar var ki, əlində bir asa maliyyə var, deyir ki, mənim bir texnoloji layihə ideyam var. Ona o investisiyanı eləyir, heç bir təcrübəsi olmadan, heç bir strategiyasını qurmadan və o pulu itirir və mən onu istəyirəm. Əmirəm ki, insanlarda olsun. Biz qısa fasiləyə layihə eləyək.
xeyli söhbət elədik və maraqlı da gedir söhbətimiz, amma fasilə mütləqdir. Birazdan qayıdacağıq. Qeyd edim ki, efirdə ARB 24 və Avto FM-in birgə layihəsi olan Danışır Biznesi dinləyirsiniz. Sualınız varsa bu arada 055 455 10 77 WhatsApp nömrəsinə yazın. Studiyamızın qonağı Pitchi şirkətinin təsisçisi, biznes üzrə müəllimi və konsultantı Fəridə Əsgərzadədir. Aparıcı isə Rəhman Rəsulovdur. Danışır biznes. Son 5 dəqiqə vaxtımız qalıb. Fəridə Əsgərzadə ilə danışmadığımız detallarda danışaq. Mənim ağlımda bir neçə versiya var. Məsəl üçün siz İqtisad Universitetində dərs deyirsiniz. Hazırda da sonra, yəni mövzu odur ki, oradakı tələbələrin düşüncə tərzi, yanaşması müasir hesab edilə bilərmi? Və digər mövzu biznesi necə reklam eləmək? Sizin Instagram kanalınıza da bununla bağlı sual gəldi. Hansı daha faydalı ola bilər, ondan danışaq. Mən artıq 5 ildir universitetdə dərs deyirəm, amma ki 2 illik təcrübəm sırf MBA fakültəsində, Azərbaycan Dövlət İqtisad Universitetinin MBA fakültəsində sırf biznes tələbələrindən oldu. Biraz bilirsiniz gənclərdə nəyi müşahidə elədim, biznes fakültəsinə daxil olurlar, amma ki bizneslə məşğul olmaq istəyən, məsələn 30 nəfər, 35 nəfər tələbə varsa, onlardan 3 nəfərdir. Bu biraz məyus edicidir, çünki mən gənclərə birincisi onu məsləhət görərdim ki, sizə bu MBA fakültəsində, magistr fakültəsində ümumi olaraq sizin məqsədiniz orada biznes yaratmaq deyilsə, ya da ki ümumi ondan sonra da hansısa dərs demək deyilsə ki ehtiyac var magistratura. Magistratura ümumiyyətlə daxil olmaq ehtiyac yoxdur. Bunu daha çox faydalı işinizdə vaxtınızı sərf edə bilərsiniz. Həm pul itkisidir, həm də vaxt itkisidir. Vaxt itkisi də ən vacib bir şeydir. Diplom olsun deyə onu eləməyə ehtiyac yoxdur. Və sırf kim bizneslə məşğul olmaq istəyirsə, bunu ya da ki korporativ işləyib, biznes korporativində işləyib onu inkişaf eləmək istəyirsə, onlar oxumalıdır və tələbələrlə maksimum işləyirik ki, onların marağı yaransın bizneslə məşğul olmağa, amma bu biraz onların özlərin həvəsi yoxdursa biraz çox çətindir. Təcrübə çox təcrübə əldə etmək üçün bu sahədə ən böyük məsləhətim, siz artıq kiminsə işini çox sevirsinizsə, biznes işini sevirsinizsə, ondan təcrübə yığmaqdır. Və onun üçün də hansısa universiteti bitirmək, diplom qazanmağa ehtiyac yoxdur. Yəni biri var, akademik biliklər almaq istəyirsiniz, bəli, bunun üçün var, amma ki siz təcrübə qazanmaq istəyirsinizsə ki, real işdə işləmək, bu necə işləyir, real problemləri görmək, real problemlərlə üzləşmək, onu sırf insanın biznes insanın özünün yanında işləmək, təcrübə qazanmaq və yəni məsləhət görməzdim ki, yəni beyninizdə bir ideya varsa, mütləq kiçik olsa belə bu dəqiqə başlayın. Kiçik-kiçik hansı addımlar eləyin, amma paralel olaraq mütləq böyük bir səhvlər eləməmək üçün təcrübə yığın və artıq kiminsə layihəsində işləyin. Artıq biznes layihəsində o insanın yanında işləsə, daha çox böyük təcrübə qazana bilərsiniz. Bu reklamla bağlı demək istəyirdim ki, Azərbaycanda biznesin inkişafı və inkişafı üçün əlbəttə ki hər bir yerdə kimi reklama ehtiyacı var. Amma indi bilirsiniz də bu Instagramda daha çox target reklamı indi inkişaf edibdi falan. Çox yaxşıdır, amma ki Azərbaycan və Azərbaycan kimi ölkələrdə daha çox rol oynayır ağızdan ağıza reklamı. Aha. Çünki Bakı kimi ölkələrdə, Bakı kimi şəhərlərdə demək olar ki mərkəzdə hamı bir-birini tanıyır. Ona görə də siz yaxşı servis göstərsə, ya da ki sizin yaxşı məhsulunuz varsa, bunu artıq hamı tez biləcək. Və ən vacib bir düzgün insanlara bu məlumatı çatdırmaqda hamı bir-birinə bunu desin. Çox maraqlı ki, bu ifadə ancaq Azərbaycanda da ağızdan ağıza reklam. Xeyr, mən bunu deməzdim. Niyə demirsiniz? Yox, ingilis dilində mouse to mouse reklamı var. Daha faydalıdır. Yox, yəni bu hər bir ölkədə var bu dildən dilə. Sadəcə baxır hansı şəhərdə. Məsələn, İstanbulda olsanız, məsələn, götürsək megapolis şəhəri götürsək, New York-u götürsək məsələn, orada bu çox da rol oynamayacaq. Çünki rəqabət hədsiz böyükdür və siz çatdırmayacaqsınız kiməsə, kiməsə çatdırmaq. Amma kiçik mərkəzi şəhərdirsə, amma eyni zamanda kiçikdirsə, burada əlbəttə ki bu
model çox rol oynayır. Uğurludur. Bəli, və indi də influencerlar marketingi çox inkişaf eləyib. Mən buna da deyərdim ki, buna da üst tutmaq lazımdır. Çox sağ olun Fərdə xanım. Çox maraqlı həm söhbət idiniz. Heç dəyişməmsiniz o baxımdan, maraqlı olmaq baxımından. Uğurlar arzulayıram sizə. Çox təşəkkür edirəm. Axırıncı də onun demək istəyirdim, istəyirəm ki, hər bir insan bizneslə məşğul ola bilər və istəyirsinizsə elə bu gün onun üçün araşdırma edin və başlayın və ansa məsləhət lazımdır. Elə şəxsən mənim özümə də müraciət edə bilərsiniz və biz bu haqda danışa bilərik. Instagramda müraciət edin. Fəridə Əsgərzadə. Minnətdarıq sizə. Çox sağ ol, Rəhman bəy. Qeyd edim ki, studiyamızın qonağı Pitch şirkətinin təsisçisi, biznes üzrə müəllimi və konsultantı Fəridə Əsgərzadə idi. Və salam, danışır biznes yekunlaşır. Bir daha vurğulayım. ARB 24 və Auto FM-in birgə layihəsidir. Mən Rəhman Rəsulov sizinlə sağollaşıram. Günorta saat 2-yə qədər. 2-də ARB 24-ün canlı efirində yenidən görüşmək ümidi ilə hələlik.